Ekran altı gəziz görürmələr, Tarancı Kilirinin yeni sanarlıq səblən en yüz görüşdük. Əlimiz gəməlum yurtımız Gulja, acayip, mihri ıllıq, tolunu sevimlik bir məkan. Əlbəti yurtımızın tömən tıllarda tərif desek mu, qancı iftiharlansaq mı ərziydi? Bugün programımızda biz sevimlik sənətkarlarımızdan öz anı yurtini çonqur mihri muhabbet bilən küyləgən esil küyüdün birini huzurunla sunumuz. Ne gerek hatta ki
taj tekte güzel yurdum ol didek makamim tursa ne kirek hatta ki taj tekte güzel yurdum ol didek makamim tursa Makanim tursa, vatanim tursa. Makanim tursa, vatanim tursa. Buljidek hem güzel makan.